Deməli bizim burada bir şəhid anamız var və yeganə aman zaman bir oğlu var. O şəhid oldu. Nərminlə bir yerdə xahiş etdi ki, bizi qəbul etsin. Biz ona dəyək, onunla görüşək və mən onun şəhid balasını ziyarət edeyim, anasını, mamamızı, anamızı və bildiyim qədərilə də bizim bu gözəl anamız, şəhid anamız bizim deputatımızdır. Salam canım, mənim görürsünüz. Can. Salam aleyküm. Salam aleyküm. Salam. Bu anamızın anasıdır. Can. Sağ olun. Deməli, bu gördüyünüz bizim şəhid leytenant Emin Sadıqoğlu'dur. Emin tək evladıdır. 5 il öncə anamın necə cavan oldu və bir oğul dağı nə deməkdir? Ay Allah. Allah sizə səbir versin. Rəhmət eləsin. Və içəridə onun muzey hazırlayıblar. Allah rəhmət eləsin. Mən atam düşüb burada üst-üstə 3 ay qalmamışım. Emin şəhid olandan sonra buranı evini müzeyə elətmişəm mən. Özünün açığında bütün şəhidlərinə dəstək oldu. Hamıya. Hamının yanındadır, hamının sağ əlidir. Heç yuxunuza gəldi mi? Həmişə o mənim yanımdadır. Nə deyir yuxunuzda? Məni idarə edən Emindir. Yəni o olmasaydı, o söz necə deyərlər, ona inanmasaydım mən bu 6 il yaşamazdım. Eminin bir dəqiqə səsini eşitməsəydim mən yaşamazdım. Amma bu gün Emin Allahın, birinci Allahın, ikinci Eminin ruhu, bir də millətimin, dövlətimin sevgisini mən yaşadım. Mən həmişə deyirəm ki, mən Emini itirdim, minlərlə oğul qazandım. Onları əvəz edəcək heç kəs yoxdur. Amma Azərbaycanın seçilmiş oğlanları, qızları, şəhid qardaşları, qazilərimiz, şəhid övladları, yarları mənim bağlamdır. Həqiqətən mən hər kəsi öz bağlam kimi bağrıma basıram. Amma Emin kimi mən heç bağrıma basam. Yoxdur. Cibində olan 10 manatda ana beləsinə bağlayıb belə qoyur, üstündə çıxanlardır. Telefonlarıdır, paşanın vəsiqəsini göstər. Medallarıdır, vəsiqəsi var, yaralı, qəlpə yarası. Ayağı üstündə qalır. Elə helənsinə də ana saxlayıb onu. Allah səbrinizi versin. Uşaq vaxtı oynadığı oyuncaq bizdə bunu Atası 10 yaşı rəhmətə Emin 10 yaşı vardı, atası rəhmətə gedib 4 yaşında onu düzəltmişdi. O əşyaları belə saxlayıb. Özü qoruysa. Gündəliyə, birinci sinif gündəliyə, iş dəftərləri, atasının aldığı bütün şeylər, nağıl kitabları, bu birinci sinif, kimin birinci sinif? Yəni bu da bir 5 dənə kürə ev dəyişmişik biz bura gəlmək üçün. Hamısını da yığıb saxlayıb. Hamısını da yığıb saxlayıb, iş dəftəri. O qədər sərdarlı, o qədər. Neçə yaşında şəhid oldu? 22. 7 il oxudu, 3 il burada liseydə, 4 ildə akademiyada Bakıda. 2 ildə Qazaxda işlədi. Bizə yaralanıb dedilər. Hə, mənə yaralanıb dedilər. Mən yuxumda Eminin şəhid olduğunu özü dedi mənə, heç kim deyə bilmədim. Anamız səndə Eminə verilən 11.000 pulla öz kətlərində xeyirşər evi tikdirib öz hesabını öz hesabını verdi ki, Dövlət tərəfindən şəhidimizə ayrılan ayrılan 11.000 pulu, hə. Hamısını ora xərcləyibdi ki, kəndisi. Ana sizə qurban olum. Sizin qabağınızda mən vallahi bir yerdə doğru başarılı. Allah sizdən razı olsun. Allah sizə can sağlığı versin. Bizə bu gün bax, qurban olaraq sənə qurban mən olaraq. yəni bu gün bizə bax budur. Yəni şəhidimizi anmaq, ziyarət eləmək, bilmirəm. Bizə təsəlli budur. Bizə təsəlli budur. Yəni maddi tərəfdən, yəni Hamımızın borcumuz. ananı dindirəcək heç nə yoxdur da həyatda. Bax dünyanı heç nə demirəm də, dünyanı mənə versinlər. Eminin ana sözünün A hərfi eləməz.